Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometrologiya Departamentinin Hidrometroloji Prognozlar Bürosundan təhlükəli hidrometroloji hadisə haqqında məlumat daxil olub. Belə ki, martın 7-sində Xəzər akvatoriyasında gün ərzində şimal-qərb küləyi 19-24 metr saniyə, ara bir 27-32, açıq dənizdə isə ara bir 35-37 metr saniyə dək güclənəcəyi gözlənilir. Dalğanın hündürlüyü 2-4 metr, sonraki inkişafda isə 5,5-7,5 metrə çatacağı proqnozlaşdırılır. Dövlət Dəniz Agentliyindən verilən məlumata görə daxil olan məlumatlar təcili olaraq təhlil edilib və müvafiq tədbirlərin həyata keçirilməsi planlaşdırılıb. Gəmi sahibləri, liman kapitanları, liman nəzarət müfəttişləri müvafiq tədbirlərin həyata keçirilməsi və xidmətin gücləndirilməsi ilə bağlı Milli Mərkəz tərəfindən təlimatlandırılıb. Gəmlərin hərəkətinin idarə etmə xidmətinin ərazisində lövbərdə duran və hərəkətdə olan gəmlərə məlumatlar ötürülüb. Müvafiq təlimatlar verilib, bununla yanaşı dənizdə neft-qaz platformalarının aid olduğu qurumlar hadisə ilə bağlı məlumatlandırılıb.